Bu bir böyük bir çağırışdır, həm də bir xahişdir. Koronavirus dövrü, bilirik hansı problemlər olacaq və artıq biz buna hazırlaşırıq. Ümumi analizlərin, xüsusən də immunitetlə bağlı analizlərin qiymətində bir endirim eləyin. Bir kampaniya keçirək. Bu gün millətimizin sınaq günüdür. Həm cəfədə biz sınaqtayıq, həm ordumuz sınaqdadır, həm həkim ordumuz sınaqdadır. Vətəndaşlarımızın sağlam olması çox vacibdir. Bunun üçün hər birimiz çalışmalıyıq. Bu məqamda biz də bu addım ataq. Bu kampaniyanı keçirək. Özəl klinikalar 1 ay, 2 ay bir endirim kampaniyaları eləsinlər biz də ürəklə deyək ki, gedin, müayinə olun, gedin, analizlər verin və sağlam olduğunuzdan əmin olun. Bir problem varsa onun qarşısını almaq üçün əmin olun və bir də özəl klinikalara böyük bir çağırışım var. Bu koronavirusa qədər Bizim savaşlarımıza qədər bir anda nə var idi? Bir xəstə içəri girəndə bütün analiz şöbələrini gəzdirmək ki, klinikanın gəliri olsun. Bizə bilirsiniz də, biznesmenlər 2 günlükdür. Bu gün pul qoydum, sabah pulumu götürmək düşünürəm. Bu fikri də heç olmasın, bir neçə unudaq. Unudaq, unu nə lazımdırsa o analizi versin, vətəndaşlarımıza əziyyət verməyək, soydaşlarımıza əziyyət verməyək. Çünki biz bax gördüz çətin anda heç də hakkında belə başqa cür düşünürdü gənclərimizin ki, gənclər mənəvi cətdin hazır değillər və, və gördünüz necə gənclərimiz çıxdı. Necə oğullarımız çıxdı. Necə peşəkarlarımız çıxdı. Həm həkimlərimizin içində, həm ordumuzun içində, zabitlərimizin içində. Bax bunların sağlam olması üçün bunu eləyə biləriksə eləyək. Bu gün qarşımızda əgər bir məqsəd varsa, o da vətəndir. Hər şey qələbə üçün, hər şey cəbhə üçün.